أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وبعد tevhidin maksadı adlı derslerimize 5. derse devam edelim. Ve bu ders şirkin növlerinden bazılarından daha şey yok. Geçen derslerde buyurduk ki bundan sonra gelen bablar hamısı şirkin növleri hakkında malumatlar vereceğim. Ve bugünkü derste daş veyahut ağaca tebarruk etmeyi babıdır. Təbərrük odur ki ona əl sürtmək və yaxud hər hansı bir təbərrük ediləcək əşyanı sürtmək onunla Allah'a Allah'tan bərəkət istəmək onunla həmin ağacdan və yaxud daşdan bərəkət istəmək deməkdir və bunun da qadağan olduğu hətta şirk olduğu hədislərinin, ayələrinin getirəcəyik. Allah subhanahu taala Qur'an-ı Kerimdə buyurur ki: "Əfəraeytumul Latə vəl-Uzzə və Menatə-s-Salisətə-l-Uxrə?" İbadət etdiyiniz Lat və Uzzəni gördünüzmü? Və üçüncü Menatı belə gördünüzmü? Bu ayədə sual inkar formasındadır. Yəni onların onlara olunan ibadətlərin insanlara heç bir fayda verməməsi və ibadət edilənlərin də insanlara kömək edə bilməməsidir. Kömək etməyə qüdrəti olmaması barəsindədir. Və hədisdə də gəlir ki Əbu Vaqid el-Leyti rahimehullah radiyallahu anhu buyurur ki biz bir gün Resulullah sallallahu aleyhi ve sellemle Hüneynə çıxdıq və biz küfürdən təzə çıxmışdıq, yəni İslam'a təzə girmişdik və bir ağacın yanından keçən vaxtı hansı ki o ağaca müşriklər ibadət edir onun yanında ibadət üçün durarlar və ona silahlarını asarlar ondan və ona zətu anvat deyərlər biz həmin ağacın yanından keçən vaxtı dedik ki ey Allahın elçisi onların zətu anvatı kimi bizə də zətu anvat düzəlt biz də ona ibadət edək Rasulullah sallallahu aleyhi ve sellem buyurdu ki Allahu Ekber bu pis bir yollardır İsrail övladlarının Musa aleyhisselama dediğini siz de mənə deydiniz. Nəfsim əlində olana and olsun ki İsrail övladlarının Musa aleyhisselama dediğini siz de mənə deydiniz. Sonra bu ayəni oxuyur. İc'al lənə ilahən kəmə ləhum əlihə qalə innəkum qavmun təchəlun. Musa aleyhisselamın İsrail övladları Musa aleyhisselama dedilər ki bizə də onlar kimi ilahlar təyin elə Musa aleyhisselam onlara dedi ki siz həqiqətən də cahil bir qövmüsünüz Resulullah sallallahu aleyhi ve sellem hədisinin davamında deyir ki siz sizdən öncəkilərin yollarını tutdunuz bu hədis də dəlalət edir ki ağacdan və yaxud daşdan təbarrük istəmək və yaxud təbarrük etmək bunların bizdən qabaqdakı ümmətlərin etdiyi şirklərlə heç bir fərqi yoxdur. Və əksinə bunlar Allaha qarşı olan Allahın haqqına girmək, zülm etmək və Allaha şərik qoşmaqdır. Və bu da həmin babın məqsədidir.
Ondan sonra gelen bab ise Allah'tan başkası için kurban kesmeyi babıdır. Bu babda da müellif rahimahullah bize bildirmek istiyor ki Allah'tan başkasına kesilen kurbanların hiçbiri kabul değildir. Ve hemin emelin şirk olduğunu buyurur. Allah subhanahu ve teala Kur'an-ı Kerim'de buyurur ki قُلْ اِنَّ صَلَاتِ وَنُسُكِ وَمَحْيَايَ وَمَاتِ اللّٰهِ رَبِّ الْعَالَمِينَ لَا شَر۪يكَ لَهِ De namazım da, kurbanım da, ölümüm ve dirimim de, yaşamım da Allah alemlerin Rabbi olan Allah'a mahsustur. Onun hiçbir şeriki yoktur. Başka ayet Allah subhanahu teala buyuruyor ki فَصَلِّ لِرَبِّكَ وَنْحَرْ Rabbin için namaz kıl ve kurban kes. Bu ayetler bize kurbanın yalnız Allah'a, Allah için kesilmesinin vacip olduğunu buyurur. Ve Allah'tan başkasına kesilen kurbanların hamısının batıl olduğunu gösteriyor. Özellikle hadiste Resulullah sallallahu aleyhi ve sellem buyurur ki Ali radıyallahu anh buyurur ki Resulullah sallallahu aleyhi ve sellem bana 4 kelime öğretti. La'anallahu men zebaha li gayrillah. Allah Allah'tan başkası için kurban kesenlere lanet etmiştir. Ve hadisin ardında buyurur ki La'anallahu men la'ana valideyh. Validelerine lanet edenlere Allah lanet etmiştir. Ve ardında buyurur La'anallahu men awa muhditha. Cinayetkarı gizletene Allah lanet etmiştir. La'anallahu men gayyara menaral ard. Yerde olan işareleri değişene Allah lanet etmiştir. Yani iki şerikin ortasında olan işare varsa onu kimse değişip biraz özüne taraf veyahut o bir tarafa çekerse bunlara da Allah lanet etmiştir. Ve bu hadiste olan bugünkü məqsədə uyğun olan məsələ isə hədisin əvvəlində gələn idi. Allahdan başqası üçün qurban kəsənlərə Allah lənət etmişdi. Və bu açıq aydın göstərir ki, lənət də Allahın rəhmətindən uzaqlaşdırmaqdır. Kim Allahdan başqasına qurban kəsərsə, Allah özü onu Allahın rəhmətindən uzaqlaşdırar. Və bu da bugünkü babın məqsədini açıqlayır ki, Allahdan başqa kesilən qurbanlar qəbul deyildir. Və başqa hədisdə də Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, bir kişi bir milçəyə görə cənnətə daxil olmuş, başqa bir kişi bir milçəyə görə cəhənnəmə daxil olmuşdur. Ona sual verəndə, necə ola bilər ey Allahın Rasulu deyildikdə Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki həmin iki kişi bir qövmün yanından kesirlər, onların da bir bütləri olur və onlar oradan kesən adamları bütlərinə qurban kesməmiş buraxmırlar və onlar da həmin adama bir qurban kes deyil dedikdə o kişidən biri deyər ki mənim qurban kesməyə heç nəyim yoxdur və onlar ona deyərlər ki milçəy olsa da bir qurban kes və o milçəyi qurban kesir onu bıraxarlar yoluna davam edər və bu əməlinə görə cəhənnəmə daxil olar. Hədisin ardında Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki başqa o birisi kişi isə ona deyildikdə qurban kəs o deyirər ki mən Allahdan başqası üçün qurban kəsən deyiləm və onun başını vurarlar və cənnətə daxil olar. Və bu hədis də açıq aydın dəlildir ki hətta milçək belə olsa Allaha şərik qoşsan o səni cəhənnəmə aparar və milçək boyda olsa milçək qədər olsa belə
Allah'a şerik koşmaktan uzak durursan, o seni cennete dahil eder. Ve bu da həmin babın məqsədlərindən biridir. Əksinə, həmin babı təmiz açıqlayan bir hədisdir. Bugünlük bu qədər. Subhanakallahumma hamdika ve şenallahu la ilaha illa ente ve estağfiruke.